Her vaktiniz hayır olsun aziz tamaşaçılar. Bizimle sen efirdedir. Bilirsiniz ki her zaman bir neçe insanlara, birçok insanlara, birçok sahanın adamlarına bizimle sen deyirik. Bugün kimlere bizimle sen deyileceği odur ki ekrana yakın eyleşin. Hazırız mı? Hazırız mı? Bizimle sen demeye hazırız mı? Bir dakika. Hamı eyni vaxta bizimle sen deyəcək. 3, 2, 1. Bizimle sen. Təkrar mı? Tamam o zaman bir de təkrar ya. Bir de təkrar ya. Alınmadı. 3, 2, 1. Bizimle sen. Bravo. Bugün yeni istedadlar öz bacarıqlarını nümayiş etdirəcəklər. Kimlərə bizimle sen deyəcəyik? Qeyri-adi ideyalar ilə fərqlənən Elza Seyidcahan hansı ifaçıları bəyənəcək? İllərin sənətkarı Ceyran Haşımova ən yüksək balı hansı iştirakçıya verəcək? Sevimli müğənnilərimiz Cavanşir Məmmədov, Kəmalə Rəhimli və İzzət Bağırovu təəccübləndirən istedadlar olacaqmı? Birazdan bizimle sen de. Görəsən olacaq mı yoksa yok? Ve ben hoş gelmişsiniz deyirəm her birinize. Ne yaxşı ki bizimlesiniz. Respublikanın xalq artisti, Lale Qızlar Ansamblının bədii rəhbəri Tarzən Ceyran Haşımova. Maşallah iller değişmir sizi. Həqiqətən iller değişmir. Ve her zamanda böyle gümrah, əhval ruhiyyədə, emosiyalar üzərində. Süpersiniz. Çok sevindim. Göze getireceğim mi sizi? Maşallah olsun. Bir tutun maşallah eliyin, tutun maşallah eliyin. Göz değmesin sizi. Olmaz, hiç ne olmaz Allah. Canımızsınız siz, bizim canımızsınız. Sen de benim canımsınız. Hakikaten. Çünkü sizsiz bir günümüz olmasın. Bu kadar güzel sənətkarları bəxş elədiniz Azerbaycan'a. Kimler geldi, kimler keçdi o lale kızlardan? Kimlere arkada ayak durdunuz, neler ettiniz? İllerdir bunu varaqlaya varaqlaya gelirik. Eşk olsun size. Respublikanın emektar artisti Cavanşir Məmmədov. Hoş gelmişsiniz. Həmişe böyle əhval ruhiyyədə, həmişe böyle formada biraz darıqlanmışsınız. Süperdi. Davam eləyin. Əladır her şey. Necəsiz? Yaxşı olasın. Yaxşıyam. Çok. Üz həmişe gülür. Mimiklər her zaman xoş təsiratlarla dolu. Pozitiv bir enerji alırıq sizden. Vay o gündən ki hirslənəsiniz, Allah göstərməsin. Allah onu göstərməsin. Çok sağ ol. Zahir, minnətdaram. Allah sizi var eləsin. Allah səni xalqımıza çox görməsin. O pozitiv enerji sizden gəlir. Bilirsiniz, deyir, insanı hansı dildə danışdırarlarsa, o dildə də cavab verir. Yəni o, rəmzi mən də deyirəm. Yəni, əsəbi danışdırarlarsa, adamın əhval rüyası dəyişir. Ancaq güler yüzdən danışanda o xoş təsir. Və deyərdim ki, bunu tam açmayacağım ama bir cümlə demək istəyirəm ki, siz o sənətçilərdən, o sənətkarlardansınız ki, sevildiyinizdən başına iş gəlir həmişə. Yaxınlarda onu danışacaq, onu danışacaq. Yaxınlarda olmuşdur. Onu hələ deməyəm, xahiş edirəm. Onu, insanı sevgidən nələr gələrmiş başına. Adamlar var ki, nifrətdən, hiddətdən, acıqdan, xoşu gəlməzlikdən, kimisə kimdənsə zəhləsi gedər, bundan başına iş gələr. Adam da var ki, çox istənilməkdən başına iş gəlir. Yəni, elə bir hadisə baş verib ki, birazdan izin olsa bu haqda danışacaq və o hadisələrin gedişatı hansı axardadır, Cavanşir müəllim özü söyləyəcək. Amma çox ilginc bir olaydı, həqiqətən. Mən eşitdiyimdə neçə vaxt ki, bunun üstündə söhbətimiz gedir Cavanşir müəllimlə ki, necə təqdim eləyək, necə danışaq bu haqda, özüm də üstünə getmək istəmirəm. Çünki o xoşa gələn ruhun içərisində bir xoşa gəlməzlik var. Və telefon bağlantısı da eləyə bilərik həmin adamla. Bilsəydim, özünü onu da gətirərdim. Keşke gəlsin. Açsa oxumağı da var. Allah qoysa, verişlərin birinə dəvət eləyərəm. Bəlkə proqramın axırına kimi gələ bilərsə, gəlsin.
Vallahi ne deyim, birden yalancı çıkaram. Reklam arası şöyle... bir söhbət eləyərik onu. Ha, yaxşı. Reklam arası söhbət eləyərik. Əsas odur ki, buradasınız və təşəkkür edirəm ki, gəlmisiniz. Alqışları buraya da. Respublikanın əməkdar artisti, bizim xanım xatın, gözəl Kəmalə rəhimlimiz. Hoş gəlmisiniz. Gözəl sənətkar. Sizi belə yumrah gör... Erkan, ədəb, mərifət, hər şey öz yerində, kıvamında, geyimindən tutmuş rəftar qaydalarına qədər nələr öyrətdiniz bu qızlara? Eşq olsun sizə. Eşq olsun. Sənə öz minnətdarlığımı bildirirəm. ATV kanalına öz minnətdarlığımı, təşəkkürümü bildirirəm. Səni dünyaya gətirən ananın qarşısında baş əyirəm. Çox sağ ol. Sənin kimi oğullar çox olsun Azərbaycan. Var olasınız, var olasınız. Sağ ol, mənim də bir ürək sözüm var, onu deyim. Dünənki verilişinə və qədər mən sənə çox minnətdarım. Dünənki verilişinə mən o qədər zövq aldım. Dedim, Allah, bu oğlanı Allah Teala Azərbaycana çox görməsin. Elə sizi də bizə çox görməsin. Valla, Allah Teala sənin... Sağ olasınız. Respublikanın əməkdar artisti, bəstəkar müğənni, mənim dostum, illərin dostluğu, gözəl sənətkarımız Elza Seyidcahan. Xoş gəlmişsiniz. Maşallah, bugün də bir tam başqa bir ampuladasınız. Gözəldir. Gözələ al da geysə yaraşar, şal da geysə yaraşar. Hər halınızla gözəlsiz. Biz sizin sənətinizi çox dəyərləndiririk. Xalq da sənətinizi çox dəyərləndirir. Sizə bu yolda hər zaman uğur arzuluyuruq. Yəni, tükənməz ruhlu bir insan desəm, yanılmaram. Çünki hər zaman təpkilərə, baskılara, hər zaman aqresiyaya, amma bununla yanaşı davam etmək. Yəni, bu çətin bir məsələdir. Sevgi ilə yanaşı nifrət... Nifrət deməzdim, amma bir aqresiya, bir qıcıq, amma bununla yanaşı, heç nəyə baxmayaraq, hər şeyə rəğmən yürümək, addımlamaq, inkişaf etmək eşq olsun sizə. Möhkəm olun, hər zaman belə olun. Mən də əlbəttə... Çox sağ olun, əlbəttə... Mən də salamlayıram tamaşaçılarımızı, əlbəttə ki, dəyərli, əvəz olunmaz sənət insanlarımızı. Çox təşəkkürümü bildirirəm ki, mən... Bu insanlarla bərabər bizi bir kampaniya olaraq elə seçmişsiniz və əlbəttə ki, heç bir zaman agresiv idiysən, o məndə... Sizə qarşı, mən sizi demədim. Mənə qarşı, hə, mənə qarşı olsa da, mən heç bir zaman insanların hər birinin fikirlərinə hər bir zaman hörmətlə yaraşmışam. Sadəcə, hər kəs öz yolunda olduğu kimi, mən də öz yolunda olmuşam. Eşq olsun sizə. Təşəkkür edirəm, sağ olun. Eşq olsun sizə. Və... İllərin bir dostluğu var, bu da bizim dəyərli dostumuz, qardaşımız, çox gözəl sənətçimiz, bizim müğənnimiz, sevimlimiz İzzət Bağırovdur. Və bir illərin dostluğu var, mən xatırlayıram ki, hətta mən lap birinci layihələrimi, o yağ kimi layihəsinin hələ qısa sujet formatı idi, mən heç onda efirə çıxmırdım. Onda İzzətin evindən başlamışdıq və çəkilişlərimizi eləyirdik. Çox maraqlı, duzdu, ləzzətdi. Bu illər bizi çox yaxınlaşdırdı. İzzət, mən təşəkkür edirəm ki, bugün buradasınız, nə yaxşı ki, bizimləsiniz və nə yaxşı ki, varsınız. Əstəxdürəm. Təşəkkür edirəm. Çox sağ olun. Ən gözəl sənətçi dostlarım, sənətkarlarımız əyləşib burada. Musiqçilərimiz, bizim tamaşaçılarımız, efirdən bizi izləyən bütün xalqımızı salamlayıram. Zahir, sənə təşəkkür edirəm, mənim əziz dostum, əzizim, minnətdarım. Çoxdan da gələ bilmirəm bura, amma bugünləri bir özəl bir gündə dəvət eləmişəm. Valla, həqiqətən bugün mənim üçün, şəxsən mənim üçün bir özəl bir gündür. Çünki bugün elə bir gündür ki, bütün Azərbaycanda ələ aşiqlərinin bugünləri bugün mövlud günüdür. İmam Əlinin bugünləri mövlud günüdür. Bu mövlud günü münasibəti ilə də bütün mömin qardaşlarımızı, bacılarımızı təbrik eləmək istəyirəm. Belə bir gözəl gündə qismət olub mən gəlmişəm verilişə. Mən bunu özümə borc bilirəm ki, bugün efirdən mən bunu mütləq sənin verilişindən bunu deyim. Və bu mövlud günü münasibəti ilə bütün Əli sevərləri, Əli aşiqlərini, Əhl-i Bəyt aşiqlərini təbrik edirəm. Çox gözəl, biz də təbrik edirik. Və mən dəyərli musiqiçilərimizi istəyirəm, ürəkdən alqışlayaq. Mən onları çox sevirəm. Onlar Azərbaycanda nömrə birdilər, o sırada dayanan sənətkarlardılar. Həqiqətən Yengibar bəyin ifalarından doymaq mümkün deyil. Sənət aləmində çox gözəl bilirlər ki, o necə bir ifaçıdır, necə bir sənətkardır. Yengibar Binəqədili, Abşeron Ansamblinin bədii rəhbəri, klarnet ifaçısı. Sintizatorda Rəhman Şərifov. Xoş gəldiniz. Zərb alətləri ifaçısı İlhami Zəliyev. Xoş gəldiniz.
Qarmon ifaçısı Mahir Qədimov. Hoş geldiniz Mahir. Tarda Abbas Əhmədov. Hoş geldiniz. Nağarada Amil Mustafayev. Hoş geldiniz. Ve tabii ki ansamblin ses rejissoru Fəxri Məmmədzadəyə sonsuz teşekkürümüz. Valla 5-10 ses rejissoru olsa sizin kimi Azərbaycanda televiziyaların heç ses problemi olmazdı. Ne aşk ki varsınız. Eşk olsun her birinize. Tərənə. Herkese salamlayıram. Necəsən ay Tərənə? Çok sağ olun. Bayaqdan baxırıq studiyada maşallah o kadar güzel apava var. Her dördüncü gün Zaur bəy, mən bu apavanı xüsusilə belə yaxşı hiss edirəm. Ona görə yox ki özüm gözləm otağında. Belə ümumiyyətlə mən həmişə xoşum. Yox, sən də bir rəq qatırsan, baxma, orası da var. Təşəkkür edirəm. Ona görə bax o gözəl apava, o gözəl necə deyim, bax o emosiyalar bizə də sirayət eləyir. Yanında bir ana mı var, bir ata mı var? Yanımda bir ana var, bir nənə var Zaur bəy. Aha. Adı da gözəldir, özü də gözəldir. Nənə Ağdamdan gəlib Zaur bəy. Gəlişində səbəbi var. Qısa bizim anonslarımız olsun Tərənə, dərhal olsun. Sonra səbəbin biləy olar mı? Olar. İllərin sənətkarı, milyonların sevimlisi, gəlmiş, keçmiş ən məşhur gitara ifaçısı. Yaşayan əfsanə Rəmiş haqqında bilmədiyiniz qalmayacaq. Uzun illərdir görmədiyi hansı şəxslər onun üçün studiyaya gələcək? Xalq artisti bu qəfil qonaqları necə qarşılayacaq? Klarnetdən başqa bütün alətlərdə ifa etdiyini deyən Rəmiş hər kəsi heyrətə gətirəcək. Bizimlə sən də. Və təbii ki, bir neçə dəqiqədən sonra Cavanşir müəllimin başına nələr gəldi, hansı hadisə ilə rastlaşdı və bu hadisənin nəticəsi nə oldu və o şəxs var ki, o şəxsi biz çalışacağıq ki, reklam arası danışaq, canlı bağlantıya qoşulsun ya da ürək istəyərsə buyursun gəlsin. Yəni bizim üçün heç bir problem yoxdur, əgər Cavanşir müəllimin izni varsa. Biz də istəyərdik ki, biz tez-tez zəngləşirik, çox dayı bacıoğlu olmuşuq onlar. Artıq. Bəli, yəni mən də sözümü deyəndən sonra, mən də borcumu qaytarandan sonra. Aydındır. Və bu borc nədən ibarət idi? Bu sizin alınıza gələn pul borcu deyil. Bu elə bir borcudur ki, birazdan Cavanşir mənim özü bunu söyləyəcək. Təbii ki, biz bunu bir bağlayacaq. Belə bir mövzuda söhbət gedir, deyərdim gələrdi. Ancaq gələcək verişlərin birində Allah qoysa, indi dəvət edir. Çox yaxşı, qabiliyyətli bir oğlandır, çox. Çox bəyənmişəm, özü oxumağı da var. Sən demə oxumağı var, özü muğam oxuyandı. Aydındır. Biz böyük məmnuniyyətlə gözləyə bilərik, lap günün bugünü də gələ bilər problemsiz. Yəni, hər halda Cavanşir müəllim söyləyəndə o şəxs bildi ki, kimdən söhbət gedir və ən azı ürək istəyərsə qapılarımız üzünə açıqdır. Və Tərənə, buyur görək, birazdan bunların hamısı haqqında söhbətlərimiz olacaq. Odur ki, diqqətlə izləyirsiniz. Həqiqətən də heç vaxt eşitmədiyiniz, heç vaxt ağlınıza belə gəlməyən bir mövzu və bir söhbət. Zaur bəy, keçən həftə bizdə bir qızımız çıxış elədi, Gülnar Zeynalova. Xatırlayırsınız, tamaşaçılarımızı xatırlayır. Çox kövrət bir qız idi. Müsiflərdən də aldığı xallar onu çox kövrətdi. Gəldi burada ağladı, bizə sakitləşdirdi. Bax, gözəl nənə onun nənəsidir. Nəvəsini izləyəndən sonra dözməyib, qoşulub gəlinə gəlib ki, mütləq ona bugün mən dəstək olmalıyam. İndi istəyirəm soruşam özündən ki, bax, izlədiniz televizorda, Ağdamda baxırdınız, yoxsa Bakı? Bəli, Ağdamda. Bə, nə iş keçirdiniz? Demədiniz, ay bala, nə olub, niyə ağlayırsan? Özüm də kövrəldim. Hə, özüm də baxdım, kövrəldim. Ona görə mən Ağdam rayonunun Orta Qərvənd kəndindən durdum, gəldim ki, mən balama dəstək olum. İnşallah. Bax, onu da ürəkləndirin də Gülnarı. Ürəkləndirmişəm. Qızım, Allah səni xoşbaxt eləsin, Allah sənə səs versin. Mən Yusiflər heyətində salamlayıram, Zahar bəyi də salamlayıram. Ağdamdan onlara qəşək-qəşək salamlar gətirmişəm. Qəşək-qəşək mən də belə Ağdama canım qurban olsun. Salamlayıq biz də Ağdamlar. Zahar bəy, həm də xatırlayırsınızsa, bizim əməkdar artist Təyyar Bayramov Gülnara dəstəməyə boyuna götürmüşdü. Gedirmi yanına?
Bəli, gedir. Həmin gündən çağırdı, yapardım yanına. Razısınız, yəni keçir. Çox sağ olsun, Təhər müəllim də çox sağ olsun. Gəlsin mi Tərana? Bəlkə gəvət eləyək, gəlsin qızımız. Gəlsin Zahur bəy, gəlsin. Ürəyimiz patladı, görmək istəyirik, gəlsin. Hoş geldin. Danışmaq üçün mikrofonumuz var. Al bunu zəhmət olmasa. Ceren xanım, qısaca fikrinizi bilək. Mikrofonunuz yoxdur. Var, mikrofonunuz var. Yaxşı oxudu, pis oxumadı. Xoşuma gəldi. Gözəl ürəyi var. Sizdən rəy almaq bir zülüm, bir çətindir. Onu qazanmaq üçün, valla. Gözəl ürəyi var, musiqi duymu. Çox gözəldir. Bir xahişim var ki, müğənni oxuyanda ansambl müşahidi bir balaca yavaş eləsində. O qəninin tam səsi eşitməkdən ötürür. Bir də mikrofonu. Belə ümumiyyətlə bəyəndiniz mi? Ümumiyyətlə xoşuma gəldi. Bəyəndiniz. Bəli, bəyəndim. Canşir mənim, bəyəndiniz mi? Bəyəndim. Çox düzgün oxuyur. Əyri boğazlar eləmədi. Musiqi duyur. Və bilməm, bizim bu qızımız
Mənə belə gəl ki, Kamilə Nəbiyevə deyəsən çox qulaq asır. Çünki səsin tembrində, diksiyada, sonra musiqiyə yönələndə. Bir dənə şey var, onu deməliyəm. Onu bizim müğənnilərin çoxsu bilmir. Mən də öyrənmişəm, mənə də öyrədiblər. Elə hərflər var ki, səsli sahib samit hərflər. Baxıb türkün, bay, a deyəndə mikrofonu uzaqlaşdırmaq lazımdır. R deyəndə mikrofonu o cümlədə ki, sözlər var. P deyəndə mikrofona p düşür. Sonra ə deyəndə incə olması üçün mikrofonu bir qaydada tutmaq olmaz. Hələ təzədir də Cavanşir. Yəni, hələ səhnədə təzədir. Hələ çox var. Amma çox gözəl oxuyur. Əvvəla notları tərtəmiz oxuyursan. Diksiyan tərtəmizdir, tük kimidir, hamısı gözəldir. Biz bundan böyük oxumaq tələb eləyə bilmərik. Elə bunu oxuyursa, özlə bir türk qızı bunu düzgün oxuyursa, alqışlar düşür. Alqışlar düşür. Elza xanım, bəyəndiniz mi qızınızı? Mən də əslində Ceyran xanımın, Cavanşir mənim sözlərinə qoşuluram, amma ki, bir-iki dənə də öz deyəcəklərimi istəyirdim, deyim ki, əslində belə təmiz oxudu, pis oxumadı. Hərflər demişkən, yenə də bizim bir böyük problemimiz var ki, çığlar, çığa cı, onu tamam dəyişdirməsən, yəni ki, səndən müğənni demək olar ki, yoxdur. Çünki o çığ cı olanda insanların bütün beyinləri çönür. Cingiltil olur. Onun müəllim lazım. Yəni, onlar düzələn şeylərdir. Yox, düzələn şey deyil. O böyük xəstəlik. Əksinə, o bəzilərini, o xəstəliyə düçar elə Cavanşir. Onu özündə düzəltməsə də, o kənarda olan insanlara virusu belə paylaşır. Tanımışların arasında yoxdur mu cinlə cinlə oxuyanda? Var. Var, niyə yoxdur? Var. Elə əməkdar xalq qarşısında. Xalq qarşısında da var. Var. Və bir də ki, bu mahnıda çox çətin məsələdir. Ona vaxtında müəllim lazımdır ki, oxuyanda müəllim o tələffüzləri ona bir-bir öyrə gətsin. Ceyran xanım, var ləhcə. Bizim əvvəl hamımızın ləhcəsi var. Amma ədəbiyyat müəllimi var, Azərbaycan dili dərsi var, ədəbi dilimiz var. Bəzən savadsız insanlar dil bilməməzliyi özlərinə təmbəllik verirlər. Deyirlər, nə edirəm, mən öz dilimi bilirəm də. Amma o bizim bədbəxtçiliyimizdir. Qızı bəyəndiniz mi? Bir də sözümü deyim, bu mahnı bitirmədim. Üç kufletdəndir, iki kufleti təkrar oxudun. Qafqaz üç ayrı-ayrı kuflətlərdir və kimi musiqisidir? Bilirsən də yəqin, Əhməd Cavadın sözlərinə çırpınırdı Qara Dəniz. Yəni, amma ki, təmiz oxudu, ürəyi də var. Gözəl oxudu. Bir də üç kuplet oxudu, üçün də eyni oxudun. Yəni, sadəlik yaxşıdır. Amma hər sözün öz münasibəti var. Hər sözə öz hissiyat var. Misal üçün, onları da hissiyatları da böləcəksən gələcəkdə, Cavanşir müəllim deyən sözləri, mən deyən sözləri qatacaqsa, qımıldanlı. Qatacaqsa daha gözəl oxuyan dostlarını sənətkarlar, 30 dil səhnədə bir hissiyatı yoxdur. Bundan onu tələb eləmək çoxdur. İzzət razı deyil. Yox, Cavanşir mənim gözəl sənətkardır. Cavanşir mənim, mən çox istəyirəm, mən çox sevdim. 3-4 kişi sənətçilərin arasında biri Cavanşir müəllimdir, Ağırdaş Ağayev var, rəhmətlik Məhməd Bağır Bağırzada. Yəni, gözəl sənətkarlarımız var. Hansı ki, mən onlara baxmışam, əmişə çox şey öyrənmişəm. Və Cavanşir mənim istəmir bizim qızımızın qəlbinə deysin. Amma həqiqətən bugün onlar deyilməsə, Zaur. Təbii. Və əgər biz bugün hamısı burada tərifəsi ki, əladır, şıqarındır, gözəldir və salam, o elə də gələcək. Amma səhvlər deyilməlidir ki, çünki vaxtında bizə deyilir. Mən 7-17 müsabiqəsindən çıxmışam. Münsiflərdə məndə ən cavan münsif, Allah rəhmət eləsin, Məhməd Bağır Bağırzadə idi. Arif Babayev, İslam Rızayev, Əli Baba Məmmədov, gözəl xanədələ otururdu. Hamısı bizə nöqsələ. Mən çox üzr istəyirəm ki, sözünüzü kəsmək məcburiyyətinə qaldım, amma qarşıda reklamlarımızda digər müsiflərimiz rəylərini, fikirlərini digər bildirəcəklər balarımız, amma bizim balamızdır da. Bu Ağdamdan gəlibdir, bu keçən dəfə gələndə burada bir balaca kövrəldi, bizi də kövrətdi. Elza BBC 5 il bundan qabaq Ağdamda ona qulaq astı, dedi, səndən oxuyan olmayacaq, tanıdım səni də, amma görürsünüz, indi 5 ildən sonra ara gəlib çıxır. Hə? Nə? Bugün üçün demişdim, hə? Bugün üçün demişdim, bax, görsən, yəni, suya cıl deyirsə, oxuyan olmayacaq.
olacak. Neftçidir. Burada koy bu necə deyəlim, şahiyyətçiləri də get Ağdama. Çünki çıya dı deyirsinizsə, mən o müğənniyə qulaq asa bilmirəm. Yox, qulaq asmaq başqadır. Valla, Bakıda gəlib belə popülarlıq qazanmaq belə bir o qədər də önəmli deyil. Ağdamda elə oxuyanlar var ki, Bakıda oxuyanlar da yaxşı qazanır, yaxşı da dolanırlar. Reklamlardan sonra buradayıq. Bugün yeni istedadlar öz bacarıqlarını nümayiş etdirəcəklər. Kimlərə bizimləsən deyəcəyik. Qeyri-adi ideyalar ilə fərqlənən Elza Seyidcahan hansı ifaçıları bəyənəcək? İllərin sənətkarı Ceyran Haşımova ən yüksək balı hansı iştirakçıya verəcək? Sevimli müğənnilərimiz Cavanşir Məmmədov, Kəmalə Rəhimli və İzzət Bağırovu təəccübləndirən istedadlar olacaqmı? Birazdan bizimlə səndə. İllərin sənətkarı, milyonların sevimlisi, gəlmiş, keçmiş ən məşhur gitara ifaçısı. Yaşayan əfsanə Rəmiş haqqında bilmədiyiniz qalmayacaq. Uzun illərdir görmədiyi, hansı şəxslər onun üçün studiyaya gələcək? Xalq artisti bu qəfil qonaqları necə qarşılayacaq? Klarnetdən başqa, bütün alətlərdə ifa etdiyini deyən Rəmiş hər kəsi heyrətə gətirəcək. Bizimlə səndə. Bizimlə səndə biləcəksiniz və bizimlə səndə həm də bugün biləcəksiniz ki, bizim dəyərli sənətkarımız Cavanşir müəllimin başına nələr gəldi? Və o bu olaydan necə, belə deyək, qurtardı, bu olay nə ilə bitdi və indi belə sakit və rahat oturduğuna baxmayın, həqiqətən də çox həyəcanlı bir anlar yaşadı. Təbii ki, bir daha söylüyürəm, bu həyəcanlı anların içərisində sevindirici bir məqam mənim üçün odur ki, adam bunu istədiyindən edib, sevdiyindən edib, çox istədiyindən eləyibdir sənətkarı. Yəni, bu məni sevindirir, amma o addımı heç qəbul eləyə bilmirəm, hansı ki, heç özü də qəbul eləyə bilmədi, qəbul etməzdi də, düşünmürəm ki, onu qəbul eləyə bilərdi o, heç bir zaman bunu edə bilməzdi və nəhayət ki, o qarşılıq olduqdan sonra bizim aramızda bir barışlıq oldu, söylədi. Hansı qarşılıq oldu, nəyin qarşısında Cavanşir müəllim cavab verməli oldu? Və bunların hamısını birazdan biləcəksiniz. İndi isə qiymətlərinizi istəyərdim görən bizim qızımıza. Xahiş edirəm. Bu dəfə də az alsan da mənlik döyür. İkinci şansı veririk sənə. Nənəm biz öldürəcək. Gərək Ağdama da getməyim, orada da mən öldürəcəklər. Həyəcanlıdırlarmı Təranə nənəsi ki? Çox, çox Zaur bəy. Nə gözləyirsiniz? Hansı nəticəni? O nəticəni gözləyirəm ki, mən Yusiflər hamısı ona 10 versin. Aha! Və beləliklə, Kəmalə Rəhimlidən 10 gəldi, Ceyran xanımdan 9 gəldi, İzzət bəy 8 verdi, Cavanşir müəllim 10 verdi və nəhayət Elza xanım nənənin xətrinə 10 verirəm dedi. Və səni gözləmə otağına yola salırıq, qızım. Mikrofonu qoy, zəhmət olmasa keç. Keç nənə ilə də bir maçı qıcı elə. Amma yaxşı qızdır, yəni bilirsiniz necə? Balaca uşaqdır da hələ Ceyran xanım. Bu səhnədə nə qədər şeylər gözləyir qabaqda? Çox məqamlar var ki, o məqamlarını inşallah yaşayacaq, daha bitkinləşəcək. Yaxmaz ki, günümdə yıldızım sanki okursun aşkı. Necə çox istəyir, çinlərini öpüşlərə qərq elədi nənə. Geçib gitsəm mi qalsam, mən asla böylə olmazdım. Hayatta parçalanmazdım. Eşk olsun, eşk olsun. Və indi istəyirəm ki, studiyamıza növbəti qəhrəmanımızı dəvət eləyək. Arzu gələcək deyilmi? Zaur bəy, ikinci iştirakçımız, bəli, Arzu Məmmədovadır.
Kızımızın 19 yaşı var, ama elə adamlardan, elə sənətkarlardan dərs alıb ki, məncə o bugün sənədə xarqələr göstərməlidir. Respublikanın əməkdar müəllimi Qəzənfər Abbasovdan, xalq artistləri Gülyaz Məmmədova, Aygün Bayramova, əməkdar artist Təyyar Bayramov bir sözlə, yəni... biz ondan elə anası da, məndə çox gözəl bir çıxış gözləyir, elə deyil? Hoş geldin. Onu yüksək heyətimiz bilər, Zaur müəllim qiymətini verər. Estağfurullah, Zaur müəllim, kim ki burada bu qədər sənətkarlar əyləşib? Zaur bəy, özə illər öncə bu qız bir məşhur müğənninin, xalq artistinin klipinə də çəkilib. Hansı müğənninin? Bizim gözəl xalq artistimiz Aygün Kazımova ilə. Natavan rolunda Aygün Kazımova gedibdi. Arzu da orada Balaca Mələklər rolunda gedibdi. Filmdə? Bəli, bəli. Nə gözəl, nə gözəl. Hoş geldin Arzu. Şuşadanmışsan. Heç görmədin oraları, inşallah nəsib olar, gedib birlikdə görərik. Qalxarıq o 40-qız yaylağına, qalxarıq İsa bulağına və orada gözəl ifalarını inşallah, cıdır düzündə inşallah gözəl ifalarını səsləndirərsən, eşidək səni. Thank you.
titrənə qədər ayaqların tir-tirəsir də altında. Mikrofonu alə zəhmət olmasa. Niyə bu qədər həyəcanlandın ki? Bilmirəm nə. Qarabağ şikəstəsi ifələdim. Yəni, məsuliyyətdir, başa düşürəm. Amma ayaqlarım bax belə tir-tir titriyir də altında. Maşallah olsun, maşallah olsun. Çox sağ olun. Kəmalə xanım. Mən qızın xarici görünüşünü çox bəyəndim. Həm 19 yaşım var, hə, qızım? Çox xoşuma gəldi. Ancaq bir balaca könlüm keçir Qarabağdan oxuyanda, bir balaca orada səsində dəyişikli xarici vardı. Həyəcandan ola bilər. Ancaq Qarabağdır da, mən bu qıza... Çoxdan buradasın, yorulub da. 10 verəcəyəm. 10 verəcəksin. Bəli. Cavanşir müəllim hətta ağladı. Ağladı, göz yaşlarını saxlaya bilmədi. Bəyəndi yəqin ki, ona görə təsir elədi. Başqa sənət yoldaşlarıma indiyə qədər heç kimi heç nə xahiş eləməmişəm. Ehtiyac yoxdur, hamısı onu verir. Ay, sağ ol. Yəni, bir məsələ var. İstəyir o estrada müğənnisi olsun, istəyir dünya müğənnisi olsun, istəyir hara müğənnisi olur olsun. Qarabağı bilmək. Qarabağ şikəstəsini oxuya bilən müğənni kifayət edir. Ümumiyyətlə, Milli Konservatoriyada qəbul imtihanında Qarabağ şikəstəsi ilə qəbul eləmək lazımdır imtihanı verəmək. Və o zaman hallarınızı görə, buyurun izlət, hesab fikrinizi səsləndirin. Cavanşir müəllim, hamısı 10 verəcək. Xahiş edəm sizdə. Xahişə ehtiyac yoxdur. Qızımız çox super oxur, əla oxudur. Bir dənə nədir ki, balaca çoxdan buradadır. Gün artıdan əqin gəlib, indi balaca yorğunluğu var, təbii də olmalıdır, həyəcə balaca xırda qaçmaq yanəsə. O çox adi bir şeydir, onu böyük sənətikarlar efirdə oxuyandı, görsən səsini açırdı. Xallarınızı görən ki, birazdan danışacaqsınız, çox xərç edəməz xan. Vaxtımız azdır. Çox deyə, adamlar çoxdur. 10, 10! Sonra? Arzu. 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 10 gəldi. Cavanşir müəllim təbii ki, 10 verəcək, İzzət 10 verdi. 10, 10. Sözün var mı Arzu? Bir sözün var mı qızım? Çox sağ olun. Qarabağ şikəstəsini oxusun. Kim oxuyur oxusun. Pis də oxusa 10 verəcəm onu. Heç də olsun. Çox sağ olun. Buyurun. Mən də müsiflərimizə təşəkkür edirəm. Bizi izləyən tamaşaçıları salamlayıram. Çox sağ olun. Qaç, qaç yora, qaç mamanıya. Bizimlə sən deyin ona. Qəşəng səsi var ama, hə? Sinədən gəlir ses. Vadifmi imamdır. Əlbəttə. Orada boğaz 50 cür yerə girir çıxır. Xırdaqlar, həm də həyəcan var nəzərə. Bəli, bəli. Həla. Növbəti uşağımızı da dəvət eləyək. Bu uşaq da ölmü, yox. Bu böyükdür ki, yekəkçidir. Bu uşaq da ölmü. Tərənə, buyur. Zahar bəy, anası bir kəlmə demək istəyir. Buyursun. Zahar müəllim, sizə öz minnətdarlığımı bildim, Yusuflar heyətinə. Mən fəxr eləyirəm, bizim belə Azərbaycanlı sənətkarlarımız var. Mən fəxr eləyirəm sizlə. Siz sağ olun. Biz də sizin qızınızla fəxr eləyirik. Qürur duyduq, inşallah axarlı olsun, davamlı olsun deyirik. Bizimlədir. Növbəti qəhrəmanımız gəlir, Şamu Həsənov gəlir. 36 yaşı varmış. Uşaqlıqdan muğama həvəsi olub. Qəzənfər Abbasovdan dərs alır. Xoş gəldiniz. Xoş gəldiniz. Tərənə kim var yanında? Əmsi oğlu gəlib, Zahru bəy, Ehtibar bəy gəlib. Onu da deyim ki, Şamo həm də yaxşı bərbərdir. Əmsi oğları deyək ki, çox yaxşı bərbərdir. Özü Asif Zeynallı adına musiqi kollecinə təhsil alır. İki qızını ailəsini dolandırmaq üçün də həm də bu peşəsi ilə məşğuldur. Elə mi? Müştərilər çoxdur yəni? Olur, müştərilər var, yaxşı. Bilirlər səsi var, məsələn, oxuyur. Təzəlsin toya da gedir, mağar toylarını orada. İndi müştəri olur ki, gələndə deyir ki, həm saçımı düzəlt, həm də ki, mağını oxu mənim. Hə, arada elə toya da gedir orada, mağar toylarını. Sən oxuya-oxuya qırxırsan, yoxsa? Yox, bu biclikdir. Bu bir biclikdir.
Feyziya belə elə saçı qırxır ki, o pul artıq olsun da. Qardaş, oxumaqla birlikdə qırxmaq neçə mat olur onda? Hə? Mikrofonu götür, mikrofonu. Niyə olmur ki? Mən sənin yerin olsaydım eləyərdim. Valla, deyərdim ki, xidmətdir də qardaş. Restorana gedəndə nətər oxuyanın pulunu alırlar adamdan. Konsert proqramımız yeməyə daxildir. Gedib otursan, işdən bəlkə də həmin müğənniyə qulaq asmaq istəmirsən. Gətirir səndən, məcbur o müğənninin pulunu alırlar. Yəni, sən de elə. Deyirəm, qardaş, qapının ağzına yaz, yapışdır ki, ifa ilə bərabər saç qırxımı, məsələn, 30 manat, ifasız 15 manat. Olar mı elə? Bir daha. İdeya verdim sənə, ged elə bunu nə istəyirsən. İndi sən oxu görək, sən gedib bərbər mi olmalısan, yoxsa xanəndə mi olmalısan? Eşidək sən. Müsiflərimiz xallarını göstərsinlər, zəhmət olmasa arzu üçün xallarınızı. Ceyran xanım 9 verdi. Kəmalə xanım. Yemişəm ki, mən bu oğlanı həm də Asəf Zeynalıda oxuyur. Asəf Zeynalının direktoru Nazim Kazımova da öz salamlarımı bildirirəm. Ona 10 verdim. 10 verdiniz. Və sənətdə uğurlar arzu. Cavanşir müəllim. Mən həyatda iki peşə sahibindən qorxuram.
Bir bərbər? Bir dəlləkdən, bərbərdən. Gəl niyə? Çünki oturursan onun stolunda, ülgüz əlində başının üstə diyanır. Birdən olmadı belə, oldu elə, ülgüz bağlasa bu ana damara dəydisə, gecə valla mən neyinim, tərpəndim, başım belə elədim, bilmədim. Ona görə də qorxundan bir də qorxuram. Bir də ofisantdan. O da yeməyi gətirəndə o məsafədə nə isə ola bilər. Ona görə bunların hansı oxuyan olsa mən onu verəcəm. İzzət 8 verdi. Evzə xan. Mən onu verdim. Yəni mən istəyərdim ki, elə siz dəlləyinizdə də bərbər. Bərbər kimi də siz sənətinizə davam edəsiniz. Çünki zamanı nəbzini tutmaq lazımdır. Yəni səsinizlə də rayonlarda, toylarda, yəni şənliklərində mənə elə gəlir ki, oxuya bilərsiniz. İndi Qəzəfər müəllimin də adını çəkdiniz. Aydındır. Zarzabə, qısa bir söz deyim. Qardaşımız yəni müğənnə olmaq istəyirsə, iki dənə şey mütləq elə. Əgər sən bayaq dedin mənə ki, mən maşallah gedirəm, işləyirəm, oxuyuram, toylara gedirəm, da bərbər işləmə. Çünki bizdə bir dənə belə bir şey var da, sabah sən birdən popülər olarsan, o saçımı qırxdıqlarını var, beləcək, mənim saçımı qırxır, deyə bilmək. Bir də xaişim nədir? Bir də bir dənə xaişim var, efirə çıxırsan, çox xaişim sənə, təcili göd dişlərini dəyişir. O qızılı çıxar da ona ağ diş qoyar, vəssələ. Niyə qoyulsun qızıl dişli müğənnəmiz? Yox, yox, dəyişim. O kim ki deyir ki, o mənim bərbərim olur? Həzarafatı gülmək üçün deyirəm. O adam özü böyük bir dişli qabul edir. Yəni sənətkardır bu, onu kim deyirsə başını daşa döyür. Ay, kişimin də zarafat edir. Mənlərin elə çoxunu keçmişir, biri mətbəxtdən gəlir, biri dəlləylikdən gəlir, biri provadnik olub. Gəlib müğənnə olublar, biri aşbaz olub. Provadını geçmək mansur olub. Nə olar ki, sənətkarsan da. Var, var, provadnik də var. Birinci yansın o. O zaman şimdi məndən soruşarsınız, o deyəcək sizə. Günün birinci yarısında olursunuz bərbər, ikinci yarısında olursunuz müğənnə. Aydın, təşəkkür edirik. Təşəkkür edirik və növbəti istedadımızı dəvət edirik. Vaxt itirmədən ən azı iki uşağımıza... Buyurun. Növbəti istedadımız... Səhniyə gəlsin, Təranə. Zarubə Ramal Abdullayevdir. Bakı şəhərində yaşır, 12 yaşı var. Valideynləri xəbərdarıq edirlər ki, Zarubə Ramalı vaxtında dayandırsın. Yoxsa verişin axıra kimi dayanmadan oxuyacaq. Çünki qonşularla da bağlı problemi olubdur. Nə idi dedin? Həyətimizdə binanın həyətində əncir ağacı vardı. Çıxırdı orada oxuyurdu yay aylarında. Qonşular da onu baxırdılar, əl çalırdılar. Sonra yalvardılar ki, ayrı aman işə gedəcək, düş aşağı, biraz istirahat ilə yata. Öz mahnısını oxuyub qutarmamış, aşağı düşmüyüm. Zahar bəy, eyni vəziyyət məktəbdə də olub. Atası deyə boğaza yığılmış. Məktəbdə də müəllimlər həmişə deyirdi ki, ayrı aman, bəs də sinifdə oxuma, oxuma. O da küsürdü, dərslərini danışmırdı. Müəllim də bir gün çağırdı məktəbə ki, bəs bunu bir tərəfə çıxardın, yəni bir... Bunu gəlin, aparın burdan. Gəlin, görsədirik məsələ. Ramal, yaxşı oxumağın varmı? Mikrofonu götür öbürsünü. Yaxşı oxumağın varmı? Bəli. Niyə sustura bilmirdilər səni? Nə bilim var. Nə bilim nədir? Bir cavabı var bunun, bilmirəm nədir. İçindən mi gəlirdi, ürəyindən mi gəlirdi nəsə? Bəli. De də onu. Ürəyimdən gəldim, mən oxuyurdum. Aha. Yəni, axırda bezib deyirdilər ki, baş beynimizi apardın, yoxsa... Yaxşı mənada kövrətdin, öldürdün bizi, bəstədə deyirdilər. Və işə gedirdilər ona görə. Yox, iki şeydən adama deyə bilərlər də, sus, qardaş da bəstədə nə olar, öldü yaxı bu səsdən. Ay Allah, nə gözəl səsdir, məhv eləmə bizi. Ya da deyə bilər ki, bez deyə, yaxsı da qardaş da bəstədə. Hansını eləyirdilər? Mən yaxşı mənada. Yaxşı mənada, hətta. Yaxşı oxuyursan mısın? Oğlum, neçə yaşım var sənin? 12. Hə? 12 tamam olub da, 12 tamam olub. 12 yaşı varmış. Nə oxuyacaqsan bizə? Mənsuriyyə. Mənsuriyyə. Buyur. Qoy görəkdən eynir. Thank you.
Gəlin bura, gəlin əyləşin. Gəlin əyləşin, gəlin. Nə deyək ona? Belə deyilərmi? Bizimləsə! Allah qorusun. Təranə yaman kövrəldi. Təranə, nə yaman kövrəldin? Zahar bəy, çox təsir edir. Qonşular demək istəyirəm ki, valla dözün. Sevin, qulaq asın. Saatlarla qulaq asın, layiqdir ona. Valla dözün. Dözün nədir? Zövq alın denən qonşulara. İlham alın, sevin, dəstəkləyin, yanında olun, arxasında dayanın. Dözün nədir? Belə səsə dözmək yox, belə səsdən zövq almaq lazımdır, deyilmi? Belə səsi təcili yazıb qızıl tonunda saxlamaq lazımdır. Çünki xallarınızı görək. Bir-iki ildən sonra bu səs dəyişəcək, ona görə təcili bu səsləri saxlamaq lazımdır. Maşallah olsun, maşallah olsun. Cavanşir müəllim bugün göz yaşlarını saxlayır. Xarab olmuşam, mən toyda evinizi oxuyacam, bilmirəm, danışa bilmirəm. Bəli. Bilsin, adam qəhərlənir. Mən yəni bu dərəcədə gözləmirdim də, maşallah, maşallah, Allah qorusun. Mən buna... Və xallarımız? 10! 10! 10! Öz həyatda 1000 yazdı və Cavanşir müəllimdən nə qədər xal görəcəyik? 10! Ürəyiniz yerinə gəldi mi? Mikrofon var orada. Maşallah, maşallah. O, birisi mikrofonu götürün. Bəli, çox sağ olun. Hər şey qaydasında. Artıq bezdirmirmişdən demək, çox gözəl ifa edirmiş. Bəlkə də paxıllıqlarına deyirmiş qonşular. Yox, alqışlayırdılar. Deyirdilər ki, artıq bəsdir də, sən oxudun. Artıq biz işə gedəcəyik. Biraz imkan ver, biz yataq. Əla, əla. Xəbərlərimiz var qarşıda. Maşallah olsun, nəhayət ki, hamıdan 10 alan bizdənə bu oldumu, yoxsa başqası oldumu? Xanım qız, xanım. Hamıdan 10 mu aldı? Qarabaş kəsəsi oxudu. 10 aldı hamıdan. Hə, onu da dəvət eləyəcək bura. Və xəbərlərdən dərhal sonra buradayıq əziz tamaşaçılar. Nəhayət ki, xəbərlərdən dərhal sonra Cavanşir müəllim başına bir el şənliyində gələn hadisəni sizə nəql edəcək və bu hadisənin aqibəti, axırın nə oldu, nə ilə yekunlaşdı, hətta bir balaca hüquqi çəkişmələr falan da oldu, hüquq mühafizə orqanlarından bağlı, bəzi məqamlar ora qədər getdi, çıxdı hətta və nələr baş verdi xəbərlərdən sonra. Bizimlə sənə baxırsınız, irəliləyən dəqiqələrdə nələri görəcəksiniz? Bugün istedadlarımıza bizimlə sən dedik, 2 nəfər 10-10-10, hər kəs 10 aldı və əyləşdi burada, maşallah olsun. Ona karotqadır elə. Nədir bu belə? Patlamaz ki. Canım, çox sağ ol, sən elə şakalatsan da bizim üçün. Sən elə şakalatsan da özün. Valla. Şakalat kimi oğlansan, nə gərək var ki? Yenə də təşəkkür, yenə də təşəkkür. Elzadan fərqli olaraq, həmişə gələndə... Azar, istəyərəm ki, bax bu görüntüləri o uşaq öz arxivində saxlasın. İnşallah. Bir 20 ildən, 30 ildən, 40 ildən sonra biz olmayanda da, olanda da o görsün ki... Yox, nə, 40 ildən sonra götürəcəyik onu, xalq artıq. Oturacaq hamımız belə. İnşallah, Allah nəsib eləsin. Növbəti qəhrəmanımızı görmək istəyirəm. Tərana, yanında kim var? Zahar bəy yanımda Həsən Bala müəllimdir. Yardımlı rayonundan gəlib, oğlunu dəstəkləmək üçün. Oğlu Çingiz Əhmədov bugün verişimizdə sazda ifa eləyəcək, amma özü tar müəllimidir. Aha. Bəli, bu ailədə ümumiyyətlə hamı eyni məsləh sahibidir. Həsən Bala müəllim özü qarmon müəllimidir, bir oğlu da qarmon müəllimidir, həyat yoldaşı piyanina müəlliməsidir, hətta bir ailə ansamblılar da var. Musiqiçilər ailəsi. Çox sağ olun, Tərənə xanım mənə söz verdiyi üçün mən də bütün bu ATV rəhbərliyinə öz minnətdarlığımı bilirəm. Zahar müəllim, sizə təşəkkürümü bilirəm. Deyirsiniz ki, bütün ansambla qohum əqrəbanı yığmışsınız da, eləmi? Bəli, elədir.
Evdə eyni adamla, gedirsiniz işdə də, bütün günü eyni məslək sahibləri, eyni söhbətlər. Bilirəm, musiqi insanı yormurdu, amma nə qədər olmaya da bir kərdən yorulmursunuz. Doğrusunu deyim, Tərənə xanım, mən özüm musiqiçi olduğum üçün mən istəmədim övladım musiqiçi olsun. Amma mən bir dəfə istədim belə fikirdən qaçıram, oğlum bu Çingiz mənə dedi ki, ata, məni öldürsün də mən musiqiçi olmalıyam. Ona görə mən ona dedim, Allah xeyri versin. Bu yolda sənə yaxşı yol dedim. Biz davam eləyək. Mən sizi bir sizlərdən xatırladım. Sizin WhatsApp videonuzda göndərdiyiniz zaman çırpınırdı Qara Dənizi ifa eləmişdiniz. Yoxsa Koroğlu vertirasını ifa eləmişdiniz. Və siz ifa elədiyiniz zaman arxada bir uşağı özünü çırpırdı yerə qaldırırdı. Çırpırdı. Hə? Öz oğlundu. Aman vermirdi ki siz ifa eləyəsiniz. Və o diqqətimi çox çəkdi. Həqiqətən o video varmı o görüntü? Aha. Amma ən yaxşı görüntü da onda kəsmişsiniz. Eyvi yox. Yaxşı. Uvertira çalmışdı, hə. Yox, oxumamışdı, amma uvertiranı oxumaq yox ki. Hə, uvertira çalmışsan. Koroğlu. Yox, oxuyub əli bütün başqa nəsə. Yox, yox. Buyur. Çox üzr istəyirəm münsiflərimizdən, yəni saza olan sevgimdən və saz beşiyimdə saz səsləndiyinə görə mən xarş eləyərdim səndən ki, bir saz havası çalasan, əsl saz havası. Bu toylarda, düğünlərdə, bu gözəldir, o bu havanı yarada bilərsən. Biz bunu istəmirik səndən, əsl bir saz havası ifa elədik.
Ceren Hanım. Ceren Hanım, beğendiniz mi? Bir instrumentalçı kimi, bir tarif aslı kimi. Çok güzel çalıp, bizi ne derdi? Bu musikisi çalanda onu hissedir, yaşayır. Ondan güzel şey ne olabilir? Bu adam yaşayır. Hatta yaşayır. Çok güzel. Hallarınızı... Musiki duyumu var, çok güzel parmakları var, şirin parmakları ve özünde değildi. Bu çalanda bir görürsünüz ki bütün o varlığıyla çalırdı. Bir de böyle oturarsan, hele böyle saz çalarsan, yatağı çalarsan, bir de bakayım bütün yüreğinde ne hissiyatlar varsa, hamısı parmaklarında hissiyat. Aydındır. O tarzendi diye size çok rahat geldi, hoş geldi bir ona de, göre. Bir de Zahar Bey... Bir yani, tarzenliği var. Bəli. Kardeş yani artık da musikici kimi yani... Pişi vardır, yani pişmiş bir musiki. Ama ben deyirdim pişse de İzzet, Zahar yaxşı sizi bir sınava çekti. Yani ki biraz hardasa o kadar güzel hala düşür ki, hatta etraftakilere de öz halına salmağı bacağım. Ama ben bağlı bildim ki, hem de okuyup. Ama ki, klasik saz havalarımız ki var, ben hissedim ki orada siz oradan biraz uzaklaşmışsınız. Çok deyirdim ki, aşık adaleti, o ki, esir saz havaları, gözellemeler. Necə şikastələr, yalnız... Ya, mənim ən böyük ağrıdan məqam oldu ki, sazı gitara kimi ayrılırlar. Sazı gitara səsi çıxır sazdan. Bəli, bəli. Bak, yəni, bu ağrıdıcı məqamdır, bu xoş deyil. Bu toyda xoş gələ bilər kiməsə. Amma sənət olaraq, yo, bunu dünyaya... Yo, saz səsi gəlmirdi, gitara səsi gəlmirdi. İndi bir şey deyim. Ne sesim var orada? Aşağıda iki simi var, 100 hamısı var, yok. Bu sazda altı sim, altı sim olur da. 9. 3, 3, bəli, bəli. Onu mən o aşıq mübarizə sonra 5 sim elətdirdim ki, səs dağınıq çıxmasın. Çünki aparaturadan səs dağınıq çıxır ki, normal eşidilsin. Biri var ki, aparatsız çalanda onu, o yaxşı olur. Aparatsızda qarışır. Akustikası olmur onu. Yani bir defa, ancaq bir şey deyim. Əvvəla... Biz saz aletini zar qədə bilə bilmərik. Zar güzəl saz. Estağfurullah. Yox, mən olan deyirəm. Zar nəyi onu... bilmir? Zar mən... nəyi bilmir bak ki? Zar nəyi zar... bilmir? Maşallah, zar, maşallah. Zar gözəl saz salandı, gözəl də oxuyur. Onu bilməyənlər qoy bilsin. Özlərini onun yanında yığışdırsınlar. Mən onu hamın adından danışmıyorum, öz adından. Çünki bilir bu adam musiqini. Musiqini bilən adamın yanında... Çalıb oxumaq çətin olur. İkinci bir iş buradadır ki, qardaş oğlu, sən alətdən qorxmursan. O instrumentalist ki, alətdən qorxdursa, gözəl. O eyfa eləyə bilməz. Bilirsən, indi hal-hazırda məşhur Qarmon Salam var, baxır barmağına, qardaş barmağı nəyə baxırsan? Gözəl musikansansa, elə gözü yumub çala bilərsən. Bəs kör rahat nətər Qarmon çalırdı? Bəli, adamın ruhu var. O da əlinə bax. Bəli, bəli. Ən önəmli olan adamın bəli. Ruhu var. İndi vaxt çox azdır. İndi sənə bir dənə mənim məsləhətim var, bir el oğlu kimi, bir qardaş oğlu kimi, əgər belə bir tədbirə gəlirsənsə, ya ağ köynək, babuşka qalsıqla gəlməlisən, ya da ki, aşıq paltarında gəlməlisən və üzündə qırxılı olmalıdır. Bilsən nəyə görə? Bu sənəti işlədən sənətkarlarımız olublar. Onlar bizə onu elə qəbul edir. Bəli, xrom çəkmə, qəlfiyə şalvar, buxara papaq. Yəni, bunların hamısı sənin əlində bir dəstgah təşkil eləməlidir. Bəli, Cəmaşı mənim çox doğru buyurdu ki, alətdən qorxmur, amma elə ki, sazın sən o klasik havasına başladın, onda başladın sən qorxmağa. Birinci sən qorxmurdun. Elə ki, Zahur sənədə haradasa səndə o ürkəkliyi mən hiss etdim. Ona görə deyirəm ki, qorxma yana. Sən sırf aşıq, klasik aşıq havalarına müraciət etkinə. Çox gözəl alınlar səndə. Bilirsiniz niyə? Çünki orada klasik aşıq havaları ki var, onların artıq bəllidir. Başlanıcı, ortası, sonluğu. Amma elə havalar var ki, məsələn, sonradan yaranma musiqilərdir hansı ki, onlarda insanların özünün improvizələridir. Aşıqların özünün improvizəsidir. Orada nə istəsə ifa eləyə bilər. Sırf o kantaya toxunmamaq və onu ifadə o gözəl düşür. Təbii, xallarınızı görək. Amma ürəyin var da. Buna əhsən düşür. Barmağı, ruhu var. Bəli. Aşıqda ən önəmli olan şey nədir? Beyindir, əldir, ürəkdir. Üçü birləşdirsə və əstəlam. Sağ ol. İnstrumentalçıda ən əsas bunlardır. Və xallarımızı görək. Kemalə xanım 10 verdi, Cavanşir mənim 10, Ceyran xanım 10, Elza xanım 10, İzzət bəy 10 verdi. Gəl bura qardaş, bizimlə sən deyək mi? Bizimlə sən.
Və növbəti istedadımızı istəyirəm dəvət eləyəm. Bu yardımlıdan gəldi. Hə, yoxsa? Yox, yardımlıdan bizim dostumuz uydu da. Nəcibə gəlib. Nəcibə gəlin. Bəli, bəli. Anası gəlin. Anası gəlin. Təranə, bəlkə gəlsin, ifa eləsin, vaxtımız çox məhdudda olarmı? Birazdan ananı dinləyək. Əlbəttə, Zaur bəy. Oldu, təşəkkür edirəm və bizim Nəcibəni dəvət edirik studiyamıza. Özü də Nəcib, geyimi də Nəcib. Bəh, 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 bəh. Nə gözəlsən sən belə. Buyur. Buyurun.
balaca bədəndən çıxan səsə baxın. Vallahi billahi. Bizi yaşayır bu adam. Yaşayırdı mahnı ilə. Dəhşətdir bu. Həyəcanlanma, nə olur? Mən bu uşağın adam mahnı. Yavər Kələntərinin səsini xatırlatdı mənə. Vallahi dəhşətdir. Yavər Kələntərin, hə? Ondan o. Əllərə bax, bunda bu ana bətnində bax budur. Budur, hə, vallahi bunun ürəyinizə döyülür. Da səsləri çox, bunların səsləri çox yaxşı. Bu adam qoxmur, ey, qoxmur. Gözünüz nələr eləyirdi? Dedim Şahnazı da oxusun, ora da qalxdı. Bəli, bəli, dəhşətdir. Balamız hələ tam bilmir, amma bunu tam bilsə daha mükəmməl onu ifa edəcək. Ay Allah, bütün qıpqırmızı oldu bədəni, canım. Çox həyəcanlandım. Qurban olum. Oh, Allah korusun belə balalar. Bizim də sən deyin, nə baxırsınız? Bizimlə sən. Təşəkkürümü bildirirəm. Mən də təşəkkürümü bildirirəm. Mən sənə təşəkkür eləyirəm. Zaura ki, neçə illər bundan öncə biz tanıdım səni. Bəli, bəli. Kəndi bə kənd gəzir. İndi bu belə uşaqları axtarıb tapmaq özü böyük bir savabdır. Təbii. Çox sağ ol ki, gəldin. Çox sağ ol. Çox sağ ol ki, bax, bizi səsinlə belə feyziyab elədin. Allah səni qorusun. Çox sağ ol. Arzuların varmı? Bəli. Nədir arzuların? İnşallah böyüyüb Asəf Zeynalıya daxil olmaq və Gülyaz müəllimin tələbəsi olmaq. Amma sən Gülyanaq kimi oxuyurdun? Bəldə o ikisinin, daha doğrusu. İkisinin. Gülyanaq xanım kimi daha çox oxuyurdun, meyilli idin ora. Qısa reklamlarımız var, reklamlardan sonra xalları görəcəyik. Hələ bura indi bir qardaş bacı da gələcəkdi. Hələ görün nələr olacaq. Görək, məni məyus eləməsinlər. Davam edirik, xalları görək. 10, 10, 10, 10, 10, 10, 10. Gözəl balalar, Allah sizi qorusun, Allah səsinizi qorusun, can sağlığınıza dəyməsin ki, bax, indi-indi bir addım atırsınız. Bəlkə Cavanşir müəllim söyləyəndə ki, bu videonu saxlayın, bu əslində bu sözün altında böyük bir məna var. Bugün biz təkan veririk, çıxardırıq sizi efirlərə. Zaman gələcək ki, siz söyləyəcəksiniz, bəli, zamanında bizim əlimizdən tutub, bizi efirlərə çıxardıb, bizi milyonlarla tamaşaçıya çatdıran insanlar olubdur. Bax, bunun üçün bu bir tarixdir, bu sizin üçün bir tarixdir. Yadınızda saxlayın, yaxşı mı? Keç. Başlasında mənim yaxın dostum var, Xeybər. Onlar otururlar, tamaşa elə, Cavir. Onlar da öz adlarından, bax, bu verişə təşəkkür, sizlərə təşəkkür. Sağ olsunlar. Təbii, təbii. Və davam eləyək bizim dostumuzla, Tağı ilə. Tağı, buyur, eşidək səni. Yandırdım şirin canım ben.
Maraton bir getdi də. Hə, indi bir səsin zilini göstərəcək bir şey oxu bizə. Bilmirəm, nə oxusan olsun, zilini göstər. Maşallah. Sərgər bərdəşin, hə. Aha. Zilini göster dedi. Aydındır. Məncə kifayətdir. Mandıraca salaq. Oxuyurlardı. Burada ümumiyyətlə bugün pıçıqlar olmadı. Aydındır. Xallarınızı görək. Sadəcə çatışmayan şeylər var ki, onları dedik, onları nəzərə alsınlar, öyrənsinlər. Pis deyillər. Yox, xal vermək indi... Amma cahargah çalında adam yenə seyqah oxudu da, elə deyilmi? Yox. Yox, elə cahargah oxudu, ya sadəcə... Hə? Həmin şöbən, yenə əvvəlkinə qayıtdı. Əvvəlki şöbə, birinci şöbən oxudu. Amma siz cahargah ifa elədiniz ki, aydındır. Bu seyqahın zilini oxuyardı da, bizim mübəliqən qədər. Aydındır, xalları görək, vaxtımız çox azdır, çox üzr istəyirəm. Xalları görək, digər iştirakçılarımız var. O zaman xalınızı verin, nəyə göstərdisə ona. 10 xal verdi Elza xanım. Ceyran xanım 6 verdi. Kemalə xanım, xoşuma gəldi, söylədi. Təmiz oxudu dedi, 10 verdi. Cavanşir müəllim. Sabir Mirzəyevə çox qulaq asın. Düz eləmirsən qulaq asın. Bəs nəyəri Sabir Mirzəyev müəllimin olur? Bəli. Bəyəm, sənə neçə yaşın var ki, Sabir Mirzəyev sən müəllimin? İzzət 7 verdi. 26 yaşım var. Ancaq çahargah müğəmmiz elə qəşən yoxudun bəsləni yarı. Süleyman Abdullayevə də qulaq az, sonra Razı Şişova da qulaq az. Daha da geniş olsun və çalış çınan ki, çahargah müğəmmizin bütün şöbələri. Mən deyirəm ki, sənə çahargahın zildə bərdaşılır, sən gəl də bəsləni yarı oxuyurdu. Yəni, bunların bir əsli qəsli. Aydındır və 10 xal verdi. Uğurlar arzuluruq, səni yola salırıq və növbəti qardaş bacını dəvət edirik. Sonuncu iştirakçılarımızdır. Görək, bizə nə təqdim eləyəcəklər. Xoş gəldiniz. Buyurun. We'll be right back.
Vaxtımız çox məhduddur, xallarınızı verin. Bu arada istəyərdim bir kəsmək-kəsdə eləyəsiniz, o qızımız bir bağlaca zümzüm eləsin. Xallınızı verək, xallınızı verək. Başda, başda oxumağa. Mən əznəmə balanam. Xanım 10 verdi, İzzət 9 verdi, Ceyran xanım 9 verdi, Cavanşir müəllim 10, 10, 10. Amma niyə 9 İzzət? Oğlan yaxşı oxudu, güzə amma xoşuma gəlmədi. Hələ öz fikri var da, valla. İndi bir şey deyirəm, mən öz adımdan danışıram. Əvvəla Heyratı muğamı Azərbaycan muğamlarının himnidir. Mən bunu belə qəbul eləmişim, çünki Heyratı muğamı elə... Elə bizim himnimizdir, muğamlarımızın himnidir, başqa bir muğamdır. Cavanşir müəllim, məhdudlaşdı, vaxtımız çox... Özcə Həcbəy Qoril Elməcin operasında da istifadə edir. Bəli, və bunlar ki, bu muğamı əl atıblar, bu muğamı hər adam oxuya bilmir, ona görə mən 10 verirəm. Təbii, təşəkkür edirik, uğurlar arzuluyuruq sizə və sizə də... Bizimlə sən söylüyürük. Sabah sən Rəmiş müəllimə bizimlə sən söyləyəcək nə sürprizlər, nə maraqlı hadisələr baş verəcək burada. Onun taliyində baş verən hadisələr, bugünə qədər olanlar və bugün əslində nələr baş verir. Hamısını sabah burada biləcəksiniz. Odur ki, böyük bir sənətkara, sənətkara sabah bizimlə sən demək arzusu ilə sabaha qədər deyirəm.